Bakının Xəzər rayonunda 2000-ci il təvəllüdlü Məmməd tanışı Ağaverdiyə xəsarət yetirib. Hadisə 17 noyabr 2024-cü ildə rayonun Buzovna qəsəbəsində baş verib. Məmməd həmin gün gecə saat 4 radələrində Buzovna Maştağa yolunda Məştağa qəsəbəsi istiqamətində sağ tərəfdə yerləşən Adsız kafenin qarşısında həmin kafedə içdiyi pivənin təsiri altında uca səslə danışıb təhqiramiz ifadələr işlədib. Daha sonra onu intizama dəvət edərək sakitləşdirmək istəyən Ağaverdiyə də nalayiq sözlərlə təhqir edib. O bıçaqla qəflətən Ağaverdinin qarın nahiyəsindən bir dəfə vurub. Məmmədin barəsində Cinayət Məcəlləsinin 126.2.2 zərərçəkmiş şəxsin xidməti vəzifəsini və ya ictimai borcunu yerinə yetirməsi ilə əlaqədar onun özü və yaxın qohumları barəsində qəsdən sağlamlığa ağır zərər vurma və 126.2.4 ümumi təhlükəli üsulla xulqanlıq niyyəti ilə qəsdən sağlamlığa ağır zərər vurma maddələri ilə ittiham elan edilib. Məmməd ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilməyib. İfadəsində göstərib ki, dostları ilə kafeyə çay içməyə gedib. Sonradan bir baka pivə içdim. Sonra çöldə dostlarım ilə aramızda yüngül mübahisə oldu. Kafedə işləyən qız həmin vaxt çölə çıxdı, səs-küy yaratmamağımızı bildirdi. Mən də xanıma baş üstə dedim. Xanım bizə taksi çağırmağımızı bildirdi. Mən də öz avtomobilim ilə gedəcəyimi söylədim. Xanım dedi ki, bizim də avtomobilimiz var. Mən də ona atıb ikiyə gedərsən ifadəsini söylədim. Mən sadəcə mehribançılıq yaratmaq istədim. Həmin an kafedə olan işçi çölə çıxdı, mənə irad bildirdi. Mübahisə yarandı. Mən üzərimdə gəzdirdiyim bıçaq həmin şəxsə dəydi. Mən belə olmağını istəməmişəm deyə o ifadəsində göstərib. Təqsirləndirilən şəxs qeyd edib ki, kafedə dostları ilə deyib gülüb. Həmin vaxt kafedən çölə çox adam olub. Kafenin qarşısında yolun qırağı tərəfində dostlarla danışmışıq. Bizə irad bildirən xanımı tanımamışam. Onunla aramızda ədavət olmayıb. Biz səs-küy saldığımıza görə xanım irad bildirib. Mübahisə etdiyim şəxs mənə nalayiq ifadələrlə işlədib. Əvvəllər məhkumluğum olub. Arabir narkotik vasitələrdən istifadə etsəm də hadisə baş verən gün istifadə etməmişəm deyə o ifadəsinə belə yekun vurub. Zərərçəkmiş Ağaverdinin sözlərinə görə 2024-cü ilin noyabr ayında dostları ilə çay içmək üçün kafeyə gediblər. Məmmədgil gələrək bizimlə arxada oturdular. Biz dostlarım ilə çay içdik, musiqi sifariş edərək rəqs etdik. Kafeyə daimi gedib gəldiyim üçün tanış müştəri olmuşam. Kafe səhər saat 6-ya kimi işlədi. Yoldaşlarım getdikdən sonra tək qaldım. Səhər insanlar işə gedərkən çöldən səs-küy gəldiyini eşitdim. Küçəyə çıxaraq niyə söyüş söydüyünü soruşdum. Aramızda mübahisə oldu. Bir-birimizin yaxasından tutduq. Amma Məmmədin əlində bıçaq görmədim. Biz aralaşdıqdan sonra yenidən kafeyə qayıtdım. Orada məndən qan axdığını gördüm deyə o ifadəsində göstərib. Zərərçəkmiş bildirib ki, kafedə işləyən Günay adlı xanım gələrək obyekt sahibinə bayaq kafedə oturan müştərinin çöldə söyüş söydüyünü bildirib və çölə çıxaraq söyüş söyməməyini deməsini istəyib. Mən kafenin sahibi ilə aramızda mehriban münasibət olduğu üçün müdaxilə etməyi özümə borc bildim. Çölə çıxaraq həmin şəxsdən niyə söyüş söydüyünü soruşdum. Həmin şəxs cavabında sənə nə lazımdır dedi. Daha sonra aşağı düşdüm və mübahisə etməyə başladım. Həmin şəxsi vurmuşam deyə zərərçəkmiş ifadəsində göstərib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Məmməd 7 il 11 ay 27 gün müddətində azadlıqdan məhrum edilib. Bundan başqa Sumqayıt şəhərində 1985-ci il təvəllüdlü Ramil əmisi oğlu Vüqara xəsarət yetirib. Hadisə 12 mart 2024-cü
ildə baş verib. Ramil həmin gün saat 20 radələrində satıcı kimi işlədiyi tütün məlumatları mağazasında olan vaxt sərxoş halda həmin mağazaya gəlmiş əmisi oğlu Vüqarın təşəbbüsü ilə mübahisə edib. Mübahisənin zamanı o mətbəx bıçağı ilə əmisi oğlunun qarın nahiyəsinə qəsdən bir zərbə vurub ona xəsarət yetirib. Ramilin barəsində Cinayət Məcəlləsinin 126.1-ci qəsdən sağlamlığa ağır zərər vurma maddəsi ilə ittiham elan edilib. Ramil ifadəsində göstərib ki, əmisi oğlu Vüqar ispirtli içki aludəçisi olsa da, onunla münasibətləri həmişə normal olur. Son vaxtlar eşitmişdim ki, Vüqar mənim barəmdə pis sözlər danışıb. Bu səbəbdən də ona zəng etdim, lakin o zəngimə cavab vermədi. Zəng etməkdə məqsədim onu yeni açdığım dükana dəvət edib, onunla söhbət etmək olub. Qeyd olunan tarixdə, axşam saatlarında Ramil mənə zəng etdi, harada olduğumu soruşdu. Mən də dükanda olduğumu bildirdim. Bir qədər sonra Ramil sərxoş vəziyyətdə işlətdiyim dükana gəldi. Ramilə barəmdə başqa şəxslərə pis sözlər danışması barədə heç nə demədim. Ayıq vaxtı görəndə ona öz iradımı bildirməyi düşündüm. Buna baxmayaraq Ramil obyektin içində nalayiq ifadələrlə məni təhqir etməyə başladı. Ramil əmim oğlu olduğuna görə ona məhəl qoymadım və onu obyektdən çıxardaraq qapını bağladım. Ramil qapını sındıraraq içəriyə daxil olmaq istədi. Mən məcbur qalaraq qapını açdım və onu sakitləşdirməyə çalışdım. Buna baxmayaraq Ramil daha pis söyüşlərlə məni təhqir etməyə davam etdi. Mən də onu söydüyü söyüşlərdən əsəbləşdim. Dükanda olan bıçağı götürərək onun döş qəfəsi nahiyəsindən bir dəfə bıçaqla vurdum deyə təqsirləndirilən şəxs ifadəsinə belə yekun vurub. Sumqayıt Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Ramilin barəsində Cinayət Məcəlləsinin 70-ci şərti məhkum etmə maddəsi tətbiq olunub, ona 1 il sınaq müddəti olmaqla 3 il şərti cəza verilib.